Bildiğim o şu bu cinayette Şirzad Kuliyev'in yani Çeşmiş polis Şirzad Kuliyev'in cinayetin təşkil olunmasında rolu çok büyük olup çünkü onu sadalayacağım indi hansı ondan sonraki dövrlərdə yani bu hadisə artık ilkin tutulandan sonra olan proseslerin açıklamasında deyəcəm hansı rol olubdur. Demek ne kimi rol oldu Şirzad Kuliyev'in rolu? Demek ki Şirzad Kuliyev keçən məhkəmədə də Aynilə xanımın siz məhkəmədə özünün dilindən eşitdiniz ki meyit tapılan günü Aynilə və Şərif yolda anası və atası Nərminin polis şöbəsində olublar səhər saatlarından günorta saatlarına qədər. Ondan sonra polis şöbəsindən sonra bunu bunların hər ikisini evə gətiriblər. Emin adında Soskov gətirib evə və yolda da deyib ki, bəs rəis sizə gələcək. Şərifin dediyinə görə onu yolun priyez deyilən mərkəz var, oradan götürüb. Aynilə deyirsə ki, arada kimiz də şöbədəydi, amma Şərif deyir, mən deyildim. Mən başqa yerdəydim, gəlib mənə zəng elədi. Mən gördüm ki, mənim yoldaşım da maşının arxasında oturub. Bizə dedi ki, rəis sizə gələcək, gəlin sizə gedək. Hər kəs təsvir onu evə gəldiklərini və evə gəliblər və ondan sonra polis rəisi gəlib olaraq. Gəlib olaraq və məhkəmədə də bunlar deyirdi ki, bəs vəkillər sual verdi ki, siz səhər-səhər oradaydınız. Necə polis rəisi sonradan sizə gəlib? Əvvəl gizlətməyə çalışdılar ki, bəs polis rəisi gəlib deyir ki, hanı yaxınlarmışsınız. Amma biz istərdə suallardan sonra ki, bəs düzünü deyin, hakim də sağ olsun istəyir edir ki, uşağınızın tapılmasından bağlı əməliyyat suallara düzgün cavab verək. Orada bəli, təsdiqlədi ki, polis rəisi gəlib bizə həmin günü deyib ki, beyin tapılmamışdan qabaq, gün orta saatlarında. Qızınız tanınmaz halda olsa nəyindən tanıyarsınız, qırmızı kutkasından, ayaqqabısından, bunu ifadələr səsləndirdi. Və bəli, bu müəllim sual verdi, bir daha sual verdi. Bu sual sizə meyit tapılmamışdan qabaq mı verilib? Dedi, bəli, meyit tapılmamışdan qabaq şizad gəlir. Sonra isə axşam meyit tapılır və yenə də meyit polis rəisinin dediyi əlamətlərindən, hansı ki, qırmızı kurtka və ayaqqabı o cür tapılır və o əlamətlərindən də Nərmin Quliyev olması təsdiqlənir. Çünki onun hadisə yerində şəkillərə görərsiniz ki, tanınmaz haldadır. Yəni o gecə səhərə qədər meyit orada qalıb mühafizə olunub. Damısı lentsiz meyitsizdən mühafizə olunub. Amma səhər-səhər orada şəkillərindən, fotoşəkillərindən görürsən ki, təmiz torpaqlı vəziyyətdə heç üz görsən ümumiyyətlə, hansı ki onu tanımağa və keçən məhkəmələrdə də Arif dedi ki, prokuror Elçin dedi ki, bu meyit Nərmindir. Yəni biz bu məsələ, bilirsiniz, biz bunu kənddə eşitmişdik ki, bu həmin gün deyil, 3 gün qabaq da olmuşdu proses onda da, soruşubdur. Polis rəisinin son günlərdə gəlib bu şeyləri soruşması və meyidin özünün ekspresiyasında da meyidin 3-4 gün qabaq öldürülməsi tapılmasından, tapılmamışdan qabaq, tapılandan bax düşkün. Bunun hamısı zəncir kimi bir-bir bağlayır ki, doğrudan da bu faktlar polis rəisinin əlində olub meyid. Və həmçinin bizim qonşuda Rüfət adında bir qonşu var, onun yoldaşı Zətə xanım da sağ olsun, şəhid anasıdır. Allah ondan razı olsun, evlatlarının yeri cənnət olsun inşallah. O, çünki təsəvvürün təzyiqləri bütün kənd camiatına təzyiq edilir, heç kim danışa bilmir. Mən onları qınamıram, çünki normalda ilkinin başına gələnləri gözləri görürlər və düşünürlər ki, haqqı demək görürsünüz, nətər olur. Ona görə bugün amma sağ olsunlar ki, kənd camiatı bugün artıq Allah razı olsunlar, dəstəklərini göstərir. Nəinki kənd camiatı bütün rezidirlər. Yəni, orada şəhid anasının artıq qorxmadan, şəhid anası da atası da deyil ki, meyit tapılmamışdan 3 gün qabaq, Arif 3 nəfərlə gəldi bizə, həyatımıza girdi, dedi ki, Rüfət, birdən ola bilər ki, söhbət elədi, birdən ola bilər ki, meydi, qızın meydini gətirib buralara tullayarlar. Ehtiyatda olun, gözdə qulaqda olun. Elə o şovda qorxmayın, gəlin bizə deyin. Bax, bu fakt, hansı ki, sən məhkəmədə Arif dedim, mən yazıcı xatırıysa dedi ki, mən Rüfətə girdim dedim, dedim həyatınızı yoxlayıram, polislə bərabər yoxlayıram. Bu fakt yalan faktdır. Arif bunu yalan danışıb. Çünki məhkəmədən sonra da Arif gedib Rüfətə yaxınlaşıb deyib ki, Arif, bəs yoldaşın efirdə deyib ki, belə-belə, mən sizə gəlmişəm, meyitlə belə bir söz demişəm, niyə deyib onu? Rüfət deyir, düz deyir, sən mən də oradaydım. Sən dedin ki, belə bir hal baş verirsə, qorxmayın. Mən də dedim ki, onu mən öldürərəm hər adam, deş-deş eləyərəm. Nətər mənim həyatımə gəlib kimsə meyit qoya bilər. Ondan sonra siz çıxdınız, getdiniz. Yalan deyir, məhkəmədə demişsən ki, güya ki, sizin bizim həyatı yoxlamışsınız. Həyatı zadı yoxlamamışsınız. Yəni, bunların hamısı bunu göstərir ki, bu ailə doğrudan da əvvəldən məlumatlıdır və bu polis rəisində burada iştirakı var. Həmçinin 9-dan keçən gecə, ilkin 6-dan 10-a qədər şöbədə olduğu müddət ərzində, ilkinin 8-i günü ifadəsi də var işgəncələr verilməsinə rağmen, əvvəl-əvvəl yüngül işgəncələr verdi buna, verilməsinə və 8-də ifadəsi. Necə olub, sözür deyib. Yəni, siqaret çəkməyə çıxdım, filan proseslərin hamısını deyib.
ən çox işgəncə 9-unda keçən gecə verilib. Həmin gecə də paralel olaraq polis rəis tərəfindən 3 nəfər, 3-4 nəfər onun başının dəstəsindən gəlib gecə vaxtı Nərmin saxlandığından deyilən otağa giribdi. Və həmin otağa girib və gizli əməliyyatlar edibdi. Və çox təəccüblü təsadüfü deyil ki, indi nə olub bilmirəm orada. O qan da, qan da, dediyi qan, Qapçöl darvazasından içəri, bizim 26 çox bağımız var. Həyətimiz də çox böyükdür, 4-5 çox həyətin elə sahəsi var, 2 ev üzbəyüzdür. O qan da çöl darvazdan içəri girən hissədə tapılıb. 5 damcı qana bənzər ləkə. Allah bilir, o da qandı, qan deyil, hələ bilinmir. Amma necə ola bilir ki, 6-dan 10-una qədər evimiz yoxlanılıb, 8-də evimizin yoxlamasından bağlı rəsmi protokol da var. Heç bir problem tapılmayıb. Amma polis rəisi ilə girdikdən sonra qana bənzər ləkə kimi bir şey tapılır. Amma evlə bağlı şükürlər olsun, əlhəmdülillah, Allah taala imkan verməyib ki, onlar nəsə saxtalıq eləsin, evlə bağlı nəsə bir şey çıxara bilsinlər. Çünki bizə deyirlər ki, bəzi insanlar deyib, bunlar ola bilərdi ki, meyli gətirib evə də turlaya bilərdilər. Siz ondan nə edəcəksiniz? Heç bir şey eləyə bilməz. Doğrudan da bu faktdır. Amma həm də olsun Allah ki, Allah bunlara imkan vermədi ki, bugünə kimi necə bu məsələni gətirib çıxardıb. Oradan bugünə kimi ilkinin, yəni necə ola bilər ki, ilkin bu cinayəti elədiyini deyirlər. Amma heç bir fakt ortaya qoymamaz. Heç bir fakt qoymur. Faktlar nədən ibarətdir? İlkin özün aldığı zorla işgəncə altında ifadələr. Həmçinin də polisin şahidliyi. İlkinin tuman köynək məsələsi var. Bilirsiniz də bu məsələyə toxunacağam bir mövzunə bağlı, polis rəisinə bağlı keçimsizsə. Polis rəisinin ifadələrindən hansı ifadələri var? Deməli, polis rəisi ilkin tutulandan sonra, biz etirazımızı bildirdikdən sonra, kənd cəmatı etirazını bildirdikdən sonra hekayələr yaydı ki, polis ilkin qonşudan pampers alıb. Bunu anası da ifadə verdi ki, polislər bizə deyirdi. Amma Şamil mağazası deyir ki, mən pampers ümumiyyətlə satmamışam. Qonşuya qonşumuz var, təzik eləyib ki, deyilən ki, ilkin qıza gəlinə sataşır. Bax, and olsun Allah, necə var deyirəm. O deyib, mən bunu deyə bilmərəm, belə bir şey olmayıbdır. Ona nə qədər təzik elədilər. Sonra güya mənim atam, anam, hamısı polisin təşkilatçısı olub. Mənim atam, anam deyib ki, ilkin yuxarıya çıxıb düşürmüş. Atam, anam deyib. Olmayan şeylər deyib. Sonra, maraqlı orasındadır ki, meyit götürüləndən dərhal sonra polis rəisi elə Şərifin özünə lapatka gətirib, oranı qazdırıb, alt üst ediblər o ərazini. Biz bu fakt bizim üçün çox ciddi fakt idi ki, polis rəisi nə üçün oranı qazdırıb, alt üst edir? Çünki bu lapatka aldığı adamlar da kimlərin alıb, o da şahid kim var. Bunun Şərifin bizə səs yazısı da var bundan bağlı. And olsun Allah özü də səs yazısına deyir, mən orada iştirak elədim, heç nə tapa bilmədik. Amma keçən məhkəmələrə deyir ki, mən orada olmamışam, yalan danışır. Və biz buna görə deyirik, Şərif nə üçün bu qədər kimləri qoruyur? Kimləri qoruyur? Və bizə orada maraqlı polis rəisi nə üçün oranı alt üst edib qazdırır? Dəlil tapmaq mı istəyir, yoxsa dəlilləri gizlətmək mi istəyir? Çünki hər hansı bir polis rəisinin orada nəyisə axtarışı olmalı idisa, onun bir qərarı olmalı idi. İşin içində o qərar da yoxdur. Olsa, hər halda işin içində olardı. Ayrıca, evlərin yoxlanmasıyla bağlı. Nərmin Quliyevə etdikdən sonra onun əmsigilinin ətrafında 4-5 ev yoxlanılıb, deyirlər həmdən kişidir, sonra onların əmsidir. 3-4 dənə ev yoxlanılıb, Arifdir. Və Nərmin Girin öz evləri və qonşuları 6 ayın evi yoxlanılıb. Qalan heç kimin evi yoxlanmayıb, çünki rəsmi protokollar var onunla bağlı. Amma necə ola bilir ki, necə ola bilir ki? Meyit tapılandan sonra hər bir evlər başlayır rəsmi yoxlanmağa. Və burada da maraqlı odur ki, yalandan məlumat yayırlar. Güya əmim oğlu Murad bizim evi və əmim gilinin evini yoxlanmağa qoymayıb. Amma keçən məhkəmələrə də şahid olduz ki, Arif öz dedi ki, onunla bağlı heç bir sıxıntı olmayıb, Murad bizdən bununla bağlı sıxıntı yaratmayıb, biz istəsək yoxlaya bilərdik. Ümumiyyətlə, qonşuları da şahidlik kanallarda da verilib, dəfələrlə qonşuların hamısı deyib, kənd camaat deyib, heç bir ev yoxlanmayıb, heç bir ev, heç bir ev. Mən düşünürəm, bunu onu göstərir ki, ya rəisin məlumatı olub, ya da gələcəkdə hər hansı plan qurub ki, evlərin yoxlanmasıdır. Zaten evlər yoxlansaydı, qonşuları çıxara bilməzdi.